sualların müzakirəsinə başlayaq, olar mı? Olar. Ekran görünür mü hörmətli həmkarlar? Bəli. Bugünkü dersimiz sizinle doymuş karbohidrojenler, alkanlar diye nedir bölümüdür. Alkanların evvela ümumi formuluna bakaq. Alkanlar CnH2n plus 2 ümumi formuluna malik açıq zəncirli doymuş karbohidrogenlərə deyilir. Bunlara alkanlar və yaxud parafinlər də deyilir. Bura, məsələn biz metana quruluşuna baxsaq, etanın quruluşuna baxsaq, bunların deyək fəza quruluşu, elektron quruluşu və qrafik formullarıdır. Və alkanların homoloji sırasında metan, etan, propan, butan, pentan, heksan, heptan, oktan, nonan, dekan. Alkanlarda hibridləşmə SP3 vəziyyətdədir. Yəni, karbonun xarici təbəqəsində yerləşən 4 tək elektron saxlayan orbitallar hibridləşərək SP3 hibrid orbitallar əmələ gətirir və fəzada 109 dərəcəli bucaq əmələ gətirirlər. Yəni 4 dənə bir karbon atomunda SP3 hibrid orbitallar var. Və həmin orbitallar arasında karbon atomlar arasında rabitənin uzunluğu 0,154 nanometr təşkil edir. Rabitənin uzunluğu 0,154 nanometr, bucaqsa 109 dərəcədir. Alkanlarda ümumi biz rabitələrin sayını hesablayırıqsa, əvvəla alkan molekulu əgər n sayda karbon atomu saxlayırsa, onda alkanda olan atomların ümumi sayı n karbon, 2n üstə gəl 2 hidrogen, atomların ümumi sayı 3n plus 2-dir. Alkanın nisbi molekul kütləsi 14n üstə gəl 2-dir. Molekulunda n sayda karbon atomu saxlayan alkanın hibrid orbitallarının sayı 4n'dir. Qeyri hibrid orbitallar, bildiyiniz kimi hidrogenin bir s elektronu var və bir s orbitalı var. Hidrogen atomları qeyri hibriddir. Ona görə hidrogen atomlarının sayına biz qeyri hibrid orbitalların sayı kimi baxacaq. Yəni 2m üstə gəl 2 qeyri hibrid orbitalların sayıdır. Rabitənin əmələ gəlməsində iştirak edən hibrid və qeyri-hibrid orbitallarının cəmi 6N üstə gəl 2 olacaq. Rabitələrin sayına baxsaq, SS sigma rabitələrin və yaxud qeyri-poliar kovalent rabitələrinin sayı karbonlar arasında N-1-dir. Ümumi sigma rabitələrinin sayı olacaq 3N plus 1. Çünki SS-lər N minus 1, SH-lar 2N plus 2. Bunları da biz cəmləyəndə 3N plus 1 almış olacaq. Deməli, molekulunda N sayda karbon atomu olan alkanda protonların sayı 8N üstə gəl 2-dir. Neytronların sayı isə 6N üstə gəl 2 düsturu ilə hesablanır. Formulla əlaqəli hesablamaya baxsaq biz, molekulunda N plus 1 sayda karbon atomu olan alkanın
hibrit orbitallarının sayını, indi alkanda n olan da hibrit orbitallarının sayı. Biz yazırdık necə? N olan da hibrit orbitallarının sayı biz yazırdık 4 indi. İndi n plus 1 olan da, yani biz burada belə deyək, n'i x ile əvəz edəcəyik. Yaxşı olar ki, yazılı şəkildə bunları indi timsin lövhəsində yazaq. Lakin çıxıb qayıtmaq olmur. Deyək ki, n plus 1 sayda karbon atomu varsa, hibrid orbitalların sayı, onda n'i x ile əvəz eləsəm, x bərabər n plus 1, hibrid orbitalların sayı, 4 vurulsun x plus 1, 4n plus 4 olacaq. Və digərlərində eyni qayda ilə tapacaq, qaydacaq həmin hissələrə. Baxın, belə bir sualımız var. Alkan molekulunda olan protonların sayı A, neytronların sayı A minus 12, sigma rabitələrin sayını sizdən soruşur. Buyurun. Deməli, sualın üzərinə siz düşün. Bir də təkrar edin də. Baxın, ekranı görürsünüz sualı. Bəli, indi gördük. Bəli, indi bu sualı zəhmət olmasa həll edək. Proton sayı 8 A üstə gəl 2-dir. 8 N üstə gəl 2 A ilə ifadə edilir. 8 A üstə gəl 2. Bəli. Neytron sayı da 6 A'dır. Onda bunların belə fərqlərini tapıb toplayacağıq. Tapaq toplayaq o zaman. 7 A üstə gəl 2 bərabərdir. 5 A çıxılsın 12. Onda A bərabərdir 5 olur da. Karbon 5 H 12 olmalıdır. Səhv eləmirəmsə. Sigma rabitədir 3 N üstə gəl 1 isə onda 16 olur. Bəli. Əgər düz hesabladımsa, mən şifahı elə hesabladımsa, bəli, bəli. Düz hesabladımsa. Bəli, yəni düsturdan istifadə edərək yerinə qoyuruq. Burada elə bir sistem tənliyi kimi bir tənliyi də ala bilərik. Yaxşı bəli, mı? Sistem tənliyi kimi olsa proton sayı 8 A üstə gəlinsin 2 bərabərdir A. Neytron sayı da 6 A'dır. O da bərabərdir A çıxılsın 12-yə. Sigma rabitələrin düsturu 3 N çıx 1-dir. 3 A da deyə bilər yeni yerdə. Fərqi yoxdur. 3 A bəli. Çıxılsın 1. A. 3 A çıxılsın, yox bağışlayın. 3 N üstə gəl 1 və yaxud da 3 A üstə gəl 1. Bəli, bəli. İndi baxaq, növbəti. Hibrid orbitalların sayı 4N1 minus 4'dür. Sigma rabitələrin sayını istəyir. Sual görünmür. Buyurun, yeni bir sual gəldi ekrana. Baxın, alkan molekulunda hibrid orbitalların sayı 4N minus 4'dür. Sigma rabitələrin sayını istəyir sizdən. Onda sigma rabitələrinin sayı, hibrid orbitallarının sayı 4N olmalıdır. Amma 4N çıxılsın 4'dür. Onda 4 vahid, belə deyək də, 4N olmalıdırsa, bu da çıxılsın 4'dür. Sigma da rabitə 3N üstə gəlinsin 1'dirsə, onda 3N çıx 3B variantı, mən fikirləşirəm, B'dir. Aha, siz bunu necə edirsiniz? 4 vahid üzərinə gəlirsiniz və yaxud 4 vahid çıxırsınız? 3N minus 2 cavab. 3N minus 2. 3N minus 2. Orada 4N minus 4, N minus 1'dir da deməli. Karbon N minus 1'dir. Alkandakı karbon N minus 1'dir. Sigma da yerine qoyandı, N minus 1 qoyandı. 3N minus 3 plus 1, o da 3N minus 2 alınır. Baxın, hörmətli həmkarlar, indi mən bunu bir qeydiyyat aparıram. B variantı, mən B variantı başa düşürəm. Bax, hibrid orbitalların sayı 4N'dir. 4N'dir. B variantıdır, hə. Sigma rabitə sayı isə X'dir. Bax, belə bir yazı yazırsınız dəftərinizdə. Zəhmət olmasa. Yəni, bu tipləri mən təklif edirəm ki, bu şəkildə edəsiniz. Deməli, hibrid orbitalların sayı alkanlarda 4N deyilmi? Müəllimə. Mən riyazi yoxdur, bəli, bəli.
4n. Dördün. 4n'i biz şart olarak 4x kimi kabul edirik. Ve 4x beraberdir 4n minus 4. Buradan x niye beraberdir? 4n minus 4'ü 4'e bölen de neçedir? N minus 1. N minus 1. Alkanlarda sigma rabitelerin sayı 3n plus 1 değil mi? N'in yerine de n minus 1. N'in yerine de bəli. Yani 3x plus 1 koyduk. Bəli. 3 n'in yerine n minus 1 üstte gel 1. 3 n minus 3 üstte gel 1 beraber 3 n minus 2. Minus 2 C var yani. Siz hansı C bende var. Almıştınız? C. Ben C'ni almıştım öyle. Ben benim bir şey yazmak. Bir vahit azaltmak. Şimdi löfede yazmak olmur. Bakın, şimdi o birine bakak. Alkan molekulunda protonların sayı değil, A'dır. Alkan molekulunda protonların sayı neyle ifade olunurdu? 8N plus 2 ile, değil mi? 6N, üstüne gel 2N plus 2. 8N plus 2 proton sayı. Beraberdir A'ya. Neytronların sayı neydi? 8 n plus 2 çıx 12 8 n minus 10 6 Neytronların sayı da 6 n'di, düzdü mü? 6 n'di 6 n'di Yani evet. A çıx 12 de 6 n'de beraberdir A çıx 12'ye. Buradan biz əvəz edə bilərik de 6 n beraber A çıx 12'ni. Bəli. Düzdü mü? Gəlin əvəz edək. Və belə bir gözəl sistem tənliyimiz alınır. Vay. Çevirdim vay. Nəysə. Sistem tənliyini həll edirsiniz, oradan da cavabınıza çıxırsınız. İndi alkanlarda hörmətli həmkarlar, karbon atomlarının sayı. Birli karbon atomu məsələn bu quruluşda birli karbon atomlarının sayı, ikili karbon atomlarının sayı bunlara bakırdık. Ve radikallara bakırıq. Metil, etil, propil, izopropil. Birli butil, ikili butil, izobutil. Yani bu quruluşları mühüm bilməliyik. Qeydiyyat aparsanız yaxşı olar. İndi baxaq. İndi belə bir sual verib. CH3 radikalı adlanır metil. İndi bəs bu radikala nə deyirik? İzobutil. Üçlü butil. Radikalın birləşdiyi karbon atomu 3 karbonla birləşib. İndi bax. S4H10'dur. Şaxəli quruluşdur. Bir dənə hidrogen atomu qopub. S4H10'dur. Şaxəli quruluşdur. Baxırsınız müəllimlər? Baxın. Bəli, bəli. Bir dənə hidrogen atomu qopub. Hidrogen atomunun qopduğu karbon atomunun nömrəsi. Birinci karbonla qopub. Deməli bu hansıdır? İzobutil deyil mi? İzobutil. S3H8. Karbon zəncirinin quruluşu normaldır. Hidrogen atomunun qopduğu karbon atomunun nömrəsi 2'dir. Bəs bu hansıdır? Hidrogen atomunun. İzopropil. İzopropil yazsaz əgər. Bəli. S4H10'du ikinci karbondan qopub, bu da olacaq üçlü butil. Üçlü butil. Alkanlarda izomerlik. Yani karbon zəncirinin quruluşuna görə quruluş izomerliyi yaranır. Və butandan homoloji sıranın dördüncü nümayəndəsindən başlayır.
İzomer maddelerde formül ve moliar kütle eyni olur. Lakin kuruluşu adı fiziki hasseleri farklı olur. Eyni maddelerde gördüğünüz gibi izomer maddelerdir. Butan ve pentanın gelin izomerliğine bakalım. Normal butan, izobutan. Normal pentan, 2 metil butan, 2-2 dimetil propan. 3 tane izomer. Bəli. İndi məsələn, S716-na malik alkanın quruluş izomerlərini yazın. Yəni bunun neçə quruluş izomerini yaza bilərsiniz? S716. Yəni karbon zəncirinin quruluşuna görə ardıcıl düzəcəksiniz. Alkanları bəli, biz tarixi olaraq adlandırmaq üçün metan, etan, propan, butan tarixən verilmiş adlardır. 5-ci nümayəndədən başlayaraq Yunan, bəzən Latın saylarından istifadə olunur. Biz səmərəli adlandırmada metanın törəməsi kimi baxırdıq. Beynəlxalq nomenklaturada isə biz ən uzun zənciri seçəcəkdik. İndi səmərəli adlandırmada ən çox şaxələnmiş karbon atomu seçilir. Ona birləşən radikallar oxunur. Kiçikdən böyüyə doğru və s. Sonra da metan sözü deyilir. Metil metan, dimetil metan və s. İndi məsələn birincinin bu səmərəli adına nə deyərdiniz hörmətli həmkarlar? Alkandır. Ekrandadır. Dimetil izopropil metan. Dimetil izopropil metan. Bəli. Yəni tam aydın oldu da hər kəsə. Daha doğrusu hər kəsə bir xatırlatma oldu mu? İndi bax. R1, R2, CH2. Dimetil etil metan deyirəm buna. Dimetil etil metan. İndi mən deyirəm buna. R1, R2 radikallarını müəyyən edin. Buyurun. Dimetil. Metil. Dimetil. İki tane metil var, bir tane de propil var orada. Aha. Ay, İki tane metil, bir tane propil. Metan. Bir metana birleştiririk. Bir etil. İki tane de metil. 1, 2, 3, 4. Bunu ne yolla? Biri oldu. Metil. Etil. Metan. Dimetil. Kır ne soruşur? Dimetil. Etil. Radikalları bir ancak metil olabilir. R2 de etil olabilir de. İndi baxın burada metil, deyir dimetil etil metan. Dimetil etil metan. Elə də da eğer bir metil də olursa etil ola bilər. Bəli. Dimetil etil. Başqa orada şey sual qoyulur. İndi baxın. Beynəlxalq nomenklaturaya diqqət edək hörmətli həmkarlar. Ən uzun karbon zənciri seçilir. Ən uzun karbon zənciri aşağıdan seçilir. Bəli. 1, 2, 3, 4, 5. 2 metil, 2 bir də 2 metil, 3 metil, pentan. Gözəl. Karbon atomlarının nömrələnməsi aparılır. Şaxələnmə yaxın olan ucdan, şaxələnmə çox olan ucdan və kiçik radikal olan ucdan. Bəli, sadə radikal. Aha. Bəli, yəni bunları bilirik. Aha.
Radikalların birleştiği karbonun nömrəsi, radikalın adı və sonda əsas zəncirin adı deyilir. Məsələn, 1, 2, 3, 4, 5, 6. Deməli, 2, 5 dimetil, 3 etil heksan. Bayaq buna baxaq, 3 metil, 5 etil heptan. İndi bunu buyurun. 2-3 dimetil heksandırsa R1 və R2 radikalları müəyyən edək. Bunu yazmaq lazım. Qələm gətirək yazaq. Buyurun, qələm kağız yanınızda olsun. Xahiş edirəm, dərs müddətində bunları öyrənək. Siz bu slayddakı çalışmaları etsəniz, sizə özcə heç nə lazım deyil. Bu özünüz fikirləşə yazın. Əlbəttə, özünüz yazın. Özünüz yazın. 2, 2, 1, 2. 2 dənə karbona metil radikal birləşib, birinə etil radikal birləşib. 2, 2, 3, 4, 5. Birinə izopropil. İzopropil radikal. Biri metil radikaldır, bir CH3. Birinə şili butil. Bunda nömrələmə necə gedir? 2, 3, 4, 5, 6, 1, 2, 3, 4, 5, 2, 3, 4, 5, 6, 2, 3, 4, 5, 6, B variantı. 2, 3, 4, trimetil, 3, etil heksan. Mən belə tapdım, B variantı tapmışam. Eyni bir karbon atomuna həm metil birləşdi, həm etil. Həm etil, həm izopropil, həm də ikili butil. 2, 3, 4, trimetil, 3, etil heksan. Bilmirəm, səhv düzdüm, belə tapdım. Mən belə aldım, 3, 4, trimetil, 4, izopropil heksan. İndi bax. Bir karbon atomudur. Bir karbon yazırsınız ortada. Ona bir dənə etil qoşursunuz. CH3, CH3. Bir dənə izopropil qoşursunuz. CH, CH3, aşağıda da CH3. Bir dənə də içili butil qoşursunuz. CH, CH3. CH2, CH3. 1, 2, 3, 4, 5, 6. 1, 2, 3, 4. 1, 2, 3, 4, 5, 6. Deməli. 3 metr. 3, 4, 5. 3, 4, 5, 3, 4. Trimetr, 3 etri. Bəli, bəli, bəli. Aysa onu indi düzdü. 4 etri. Bəli. Mən B variantı. Ay, sağ olun. Alkanların biz halogenli törəmələrini adlandırırıq. Hörmətli həmkarlar, gəlin elə dərs müddətində öyrənək, tapşırıqları ancaq sizə verəcəm. Halogen atomunun birləşdiyi karbonun da daxil olduğu ən uzun karbon zəncirini seçirik. Nömrələməni halogen yaxın olan tərəfdən aparırıq. Halogenin adı, radikalın adı, sonra isə uyğun alkanın adını deyirik. İndi biz alkanları almaq istəyiriksə, deməli, alkanları almaq üçün neftin fraksiyalı distilləsindən fiziki üsulla alırıq. Neft, qaz və su qazından alınır, CO + H2, kömürün hidrogenləşməsindən, doymuş karbohidrogenlərin duzlarının qələvlərlə reaksiyasından. Karbon turşularını üzr istəyirəm. CH3CO, natrium + natrium hidroksid və yaxud radikallı birləşməni gələ bilərsiniz. Yəni, çox birləşmələr əlavə edib ala bilərsiniz bunları. Würz reaksiyası.
Yani alkanların monohalojenli töremelerinin natriumla reaksiyasından doymuş karbohidrojenler alınır. Yani karbon zincirinin uzanmasıyla giden reaksiyadır bu. Karbon zincirinin uzanmasıyla giden reaksiyadır bu. Demek ve gördüğünüz gibi müxtəlif alkanları bu üsulla ala bilirik. Böyük quruluşlar gəldisə, içsin qarşı qarşıya yazıb, xlor olan yerdən zənciri qırıb eyni maddənin kopyasını çəkib adlandırırsınız. 2-3 dimetil butan alır axırda. Bax, məsələn, belə bir reaksiya verib uyğunluğu müəyyən edin. X maddəsində hidrogen atomlarının sayı. Metil olsa 6 olur. Əgər metil əlavə edirsə 2 metil olsa 6 dənə hidrogen olacaq. Etil olsa bəli, etil olsa 10 dənə. Bəli. 8 10 dənə. 2 ilə 3 dənə. 10 dənə hidrogen olacaq. Əgər monohalogenli törəmələrinin qarışığı olarsa 50% 50% 25% Bəli, bax əmin qaydanı deyir, ona baxacaqsınız. Metalların üzvü birləşmələrinin su ilə reaksiyasından alkanların parçalanması krekingdir. Doymamış karbohidrogenlərin hidrogenləşməsindən də alkan alıram. Eyni zamanda alüminyum karbidin suyla reaksiyasından. Alkanlar suda pisəlli olan maddələrdir. Nisbi molekul kütlələri artdıqca ərimə və qaynama temperaturlarda uyğun olaraq artır. C1-dən C4-ədək qazdır. C5-C15 Maye 7 S16'dan hamısı bərkdi. İzomerlərdə şaxəli alkanların ərmə temperaturu xətti quruluşlulardan aşağı olur. Testlərə çox düşür bu da. Şaxəllərin ərmə temperaturu xətti quruluşlulardan bəli aşağı olur. Alkanların kimyəvi xassələrinə baxaq. Xlorla əvəz etmə reaksiyalarına daxil olur. Buradan xloroformu xüsusi öyrənirsiniz. Tətbiq sahələrini verir dərslərdə. Və yaxud nitrat turşusu ilə əvəz olunma reaksiyasına girir. Konovalov reaksiyası deyirəm buna. Nitratır. Bəli, oksidləşmə reaksiyalarıdır. Alkanların ümumi yanma tənliyini yazırıq. Natamam yananda da deyirəm hiss alınır. Bəli, gəlin baxaq buradakı məsələlərə indi. Buyurun. Deməli burada karbon 44N-dir. M qəbul edək ki, 44M. O birisi M üstəgəl 60-dır. 44M, M üstəgəl 60. Bu fərqi tapırıq. Sonra su da 18M çıxılsın 18, üstəgəlinsin M. Fərqləri tapıb cəmləyib tapırıq. Tapın. Yəni qoy yaz. Yazın, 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 hesablayın. Mən verədim bana, baba. Qoyuram bura. Şuna götürür. Allah saxlamışlar. Qoy bir də hesablaya. Dur. Dur.
Ben taptım. 2 2 dimetil butan alınır. A bendi. Ben ikincini demirəm, birincini deyirəm. Hansı birinci? SO2 verib, M üstəgəl 60'dı. Suyu da verib M'dir. Maraqlı məsələ. Mən olursun elədim ki. O seç. Seç H8. Sağ ol. Bəli. Baxın, alkanın yanma təniyin yazırsınız bu tipdən ötürü. Karbonun kütləsi orada 44 endi. Suyun kütləsi 18 en, üstəgəl 18. Karbon 3 H tapdım. Karbon 3 H8C var ya. Bəli. Müəllimə, bu karbonu M üstəgəl 60 suyu M veribsə, bu ifadə o deməkdir ki, alkanın yanması zamanı alınan karbon qazının kütləsi suyun kütləsindən 60 gram çoxdur. İndi bax yazırsınız. 44 M bərabərdir. 18 N üstəgəl 18 üstəgəl 60. Və yaxud 44 M çıxıb 18 N. Elə yazdım. Elə yazın zəhmət olmasa. Sonra 26 M bərabərdir 78. N də bərabər 78-i 3. Birbaşa seyir taş 8. Belə yaxşı deyil mi? Bəli. 78 elədim. 26 bərabər 78 76. 3 elədim. C 3 H 8. Oksidləşmə reaksiyaları. Bəli, bəli. C 3 H 8. Alkan metan oksidləşir formaldehid, metil spirti, qarışqa turşusu, butandan asetat turşusu. Qızdırılanda parçalanırlar, dehidrogenləşirlər. Bunları bilirsiniz. Bəli. İzomerləşmə normal butandan başlayır və alkanlar doymuş birləşmə olduğu üçün bromlu sudur, kalium permanganatdır. Bunları rəngsizləşdirmirlər. Bəli. Gəlin baxaq. Bunlar nə kimi istifadə olunur? CH4 yanacaq kimi. Bəli. Propan butan qaz qarşı. Bəli. May yanacaq. Azotun zəhərli oksidlərindən təmizlənməsində hidrogen his, asetilen, CH3, OH sintezi və s. Propan butan maye yanacaqdır. Yəni o zapravkalarda bunlardan istifadə edirlər. Soyuducu qurğular necə karbon xlor 4-dən, tetra xlor metandan istifadə olunur. Səhv eləmirəm sizə. Tetra xlor metandan. Yox, CH3 xlordan. CH3 xlordan istifadə olunur. Hə, deyirəm də dəqiq nəticə ilə bir yadını qalmır. CH2 xlor 2-dir, CH xlor 3-dür, C xlor 4-dür. Burada məsələn CH3 xlor, CH xlor 3-ə deyirəm xloroform. Həlledici kimi istifadə olunur bundan. CH yod 3 tipdə yaraların, açıq yaraların sağalmasını. Bax belə deyək. Bir əməliyyat olanda qolumuzu kəsdinəm, ayağımızda bir nahiyə var, nəsə yara çıxıb, nə çıxıb. Onu həkimlər kəsib əməliyyat eləyəndən sonra yüngül. Bir dənə resept yazırlar bizə. Kurayod. Kuroyod. Yoddu yaranı silmək üçün mikrob düşmənin qarşısını alır. Bax o yaraları sürətləndirmək üçün istifadə olunan budur. Tetraxlor metan da yanğın söndürmədə, bəli. Yanğın söndürmədə, bəli. Sual gəlmədi. Necə? Deyirəm, ekranda heç nə görünmür, suallar görünmür. Gəlir indi, verirəm. Gəlin baxaq. Sikloalkanlara. Sikloalkanlar SNH-nin ümumi formuluna malik siklik quruluşlu karbohidrogenlərdir. Propandan başlayır bunlar.
Bunların grafik formülü karbon sayına uygun bucağa maliş kapalı figür formasında yazabilirik. Siklopropan, siklobutan, siklopentan, sikloheksan vs. Veyahut bunları sadeleştirilmiş şekilde farklı figürlerle gösterebiliriz. Bunların mil kürəcik formulları var. Məktəblərinizdə kimya laboratoriyaları varsa, bunların görsünüz bu yığmaların məktəblərə verirlər. SP3 hibrid vəziyyətdədir. Rabitə bucağı siklopropanda 60, siklobutanda 90 dərəcə olmaqla karbon sayı sikildə artdıqca böyüyür. Bax, bunu qeyd edin. Sikildə karbon sayı artdıqca böyüyür. Deməli, molekulunda en sayda karbon atomu olan sikloalkanda qeyri hibrid orbital aydın məsələdir. 2 endi, hibrid orbitallar da 4 endi. Ümumi orbitalların sayı olacaq 6 endi. SS qeyri polyar kovalent rabitələrin sayı endir. En sayda karbon atomu olan sikloalkanda polyar kovalent rabitələrin sayı 2 endir. Ümumi sigma rabitələrin sayı da n'dir. Protonların, neytronların sayı və kütlələri. Sual yoxdur ki. Sual olan var mı? Xeyr. İndi bu məsələ nedir? Neytron sayı 18. S3 H6. Bəli. N-in qiyməti 3 çıxır. Bəli. Quruluş izomerliyi var. Yəni siklin ölçüsünə görə. Yəni siklobutan da deyə bilərəm, siklopropan da deyə bilərəm. Əvəz edicilərin vəziyyətinə görə izomerliyi var burada. Bir-bir dimetil siklopentan ola bilər. 1-2 dimetil siklopentan ola bilər və 1-3 dimetil siklopentan ola bilər. Əvəz edicinin quruluşuna görə izomeririk. Yəni tutaq propil siklopropan deyirəm. Bir də var izopropil siklopropan deyirəm. Siniflər arası bunlar alkenlərlə siniflər arası izomerdirlər. Həndəsi izomerliyi də var sikloalkanlarda. Bunlar radikal saxlayan sikloalkanlar əmələ gətirirlər. Yəni 1-2 dimetil siklopropana baxsam, həm sis formada, həm trans vəziyyətdə olur. Sis eyni tərəfdədir radikallar. Trans fərqli tərəfdə. Sikloalkanları adlandırmaq üçün bu qaydadan istifadə edilir, yəni nömrələnir radikal yaxın olan tərəfdən. Bir neçə radikal birləşərsə nömrələmə aparır. Kiçik radikalın birləşdiyi karbondan aparacaqsınız. Əgər bir neçə radikal birləşirsə, aydındır mı? Radikallar birləşən karbon atomlarının nömrələri cəminin daha kiçik olduğunu istiqamətdə aparılır. Radikallar birləşən karbon atomlarının nömrələri cəminin daha kiçik olduğu istiqamətdə aparılır. Yəni, 1-lə 4-ə tutaq ki, 5 deyib, 1-lə 2-yə deyib ki, 3 deyir.
Yani ona göre o radikalın nömrelediği karbon atomları daha birbirinden uzak olduğu için biz birinci vəziyyətdən istifadə edəcəyik. Kiçikdən böyüyə doğru adlandırırıq. Görürsün mü ekranı? Benzolu hidrogenləşdirib sikloheksan ala bilirəm. Tololu hidrogenləşdirib və yaxud sikloheksan ala bilirəm. Alkanları dehidrogenləşdirirəm. Alkanların dihalogenli törəmələrinə sink metalı ilə təsir edirəm. Fikir verirsinizsə, halogen olan yerdən qapanma gedir. Siklopropanla siklobutan qazdır. Siklopentansa sikloheksan mayedir. Hidrogenle bunlar birleşirler. Klorla da birleşirler. H-klorla da. Lakin siklopentandan başlayarak halogenle əvəz olunma reaksiyasına daxil olur. Buna reaksiyaya fikir verin. Hidrogenleşip, dehidrogenleşip aromatik karbohidrogen əmələ gətirirlər. Tipten narkozda istifadə olunur siklopropandan. Sikloheksan ve metil sikloheksan ise benzol ve tolol'un alınmasında istifadə edilir. Hörmətli əmkarlar. Gəlin sizi ilə indi. Bir neçə sual tipinə baxaq, lövhəmiz açılsın. Aha. İndi baxalım, bizə belə bir sual deyir. Alkanlar. Deyək ki, X alkanının molekul kütləsi M'dir. Baxın, X alkanının molekul kütləsi deyirəm M'dir. Y alkanının molekul kütləsi M üstəgəl 14'dür. Və Z alkanının molekul kütləsi isə M-14'dür. Buyurun. Bunlar hər biri hansı alkanlar ola bilər? Demək 16 götürsə 14 30 30 44 16 Biri olacaq etan Metan, biri de propan. Metan,
etan, propan. Eğer zet metandısa. Bir fikirləşək, bir dəqiqə fikirləşək də bu dəndə. Buyurun, özünüz eləyin, buyurun, tam sərbəst. Zet metandı. Zet metandı. Y etandı, o birisi de propan. Propandı. Etandan 14 çıxırsa metan alır, 14 gəlirsən propan alır. CHG onlarda homoloji fərqli də 14'dür. Hətta birinin üstə homoloji fərq gəlirsən, birindən də çıxırsan. Homoloji fərqli də, onu çıxırsan oradan. Əgər emi bir dəqiqə müəllimələr. Əgər emi metan götürək, 16 götürsək, 16'dan metan, metan götürsən, metanın kütləsi 16'dır. Etan götürürsən. Hə. Orada propandan söhbət gedə bilər, propandan, etandan söhbət gedə bilər. 16'dan 14'ü çıxmalıyıq orada. Onda 16'dan 14'ü çıxmalıyıq. Em etandır. Üstə gəl 14 propandır, çıx 14 də metandır. M etandır, X etandır. 30 olsa, 30-30-30 etan, Y propan, Z ile metan. Ne var ki bunun için? Etandan, 30'dan bir de metandır. Hə, aysa, el olar. Cevabı 44'dür. 44'dür. M'in kıymeti 44'e beraberdir. 44 koyun hemen. Yo yo yo, M'i 44 götürmeyeyim. 30 götürürsün. M 30 götürer. 30 necad 30. Etan götürer. 30'dur. 30'un üstüne 14 gelende 44 propan eliyir. 30'dan 14 çaldı 16 etan eliyir. 30 el özü de etandı. Bəli. Biz M'imizi 30 geldi. Bəs sala. 30. Allah'a şükür. Elədik. Əla, əla, əla. Asan bir şeydir. Bu orada emlər zaten biraz işarələr çaşdırmaları sizə o da alınmadı. Tapdıq emin qiyməti 30. 30'dur. Sizə növbəti bir sual yazacağım. Özünü sərbəst işləyin. Buyur, buyur. Hoş. Bax, belə bir alkan deyirəm sizə. Yenə X alkanı var, Y alkanı var, Z alkanı var. Düzdür mü? X alkanının birli karbonu 2 ədəd. Lövhəyə yazırsınız. Bəli, tələsməyin, şərti yazın. İkili karbonu, ikili karbonu 3 ədəddir. Üçlü karbonu yoxdur. Dördlü karbonu yine yoktu. Y alkanının da bir başa yazıram. Birli karbonu üçlü, ikili birdi, üçlü birdi. Bir dakika, birli karbon iki yazmış sonra. Birli karbon ikidir. İki tane ikisi de birli karbon var. Bak tələsmə şərti aha deyim. Z alkanının birli karbonu 4'te nedir? Birli karbonu 4'te nedir? İkili, üçlü yoktu, dördlü karbonu da 1'de nedir? Şimdi bizden soruşur. Kaynama temperaturunun artma ardıcılığını düzün. Buyurun. Şartı koşup şimdi. Bak müəllimə. Başa düşmədim heç şərtini. Gözləyin. Bunların hamısının quruluşunu açmalıyıq. Mütləq açmalısan ki eləməlisən də bax. Eyni alkanla söhbət gedir. Başqa-başqa alkanlardır. Bunlar başqa-başqa alkanlardır. Bax, X, Y, Z ayrı-ayrı alkanlardır. Aha, ay sağ ol. Sonra... X alkanının birli karbon 2 dənədir.
İkilisi üçdə nədir? Üçlüsü yoxdur, dördlüsü yoxdur. İkilisi üçdə nədir? Y alkanının bir dənə, üç dənə birli karbonu var. Bir dənə ikilisi var, bir dənə üçlüsü, dördlüsü yoxdur. Z alkanının da birli karbonu dörd dənədir. İkili karbonu yoxdur. Üçlü karbonu yoxdur, dördlüsü bir dənədir. İndi deyir, bunların qaynama temperaturlarının artma ardıcılığını düzün. Qaynama temperaturu artar. Z, Y, X. Harada şaxa çoxdursa, qaynama temperaturu orada azdır. Şaxa çox olan yerdə qaynama temperaturu azalır. Nəyə görə yani, Z-də şaxa çox olduğunu düşünürük, müəllimə? Orada deyirsiniz ki, 4 dənə birli karbon atomu var. Əgər 4 dənə birli karbon atomu varsa, tetrametil metan, səmərəl adlandırma ilə adlandırsa. Ondan başlayacaq da. Bundan başlayacaq. Keçəcək Y-ə, axırda da X olacaq. Ay, sağ ol. Hə, Y-ə, sadə şaxa çoxsa, müəllimələr, orada qaynama temperatur həmişə azdır. İndi deyirəm ki, yaxşı, birində yazım. Bəli, yazın. Ve çox yazın. Məsələlər zat nə oldu yazın işte. Baş. Maraqlı. Başınız var. Dostu bunun bir de şərtini nəsə. Hə, bu tərəfi də var imişim. Mən lövhəni belə eləməmişim. Nə oldu? İndi belə bir sual yazıram sizə. Bərabər kütləli metan və oksigen maddələri yazırsınız. Görürsünüz. Bəli, görürsünüz siz. Yox, heç nə görmürük. Görəcəksiniz. Mən də görürüm. Biri qurtarana qədər reaksiyaya daxil olur. ...110 gram CO2 əmələ gəlir. Başlanğıc qarışıqda neçə qram metan var. İndi görürsünüz mü? Hey, lövhə görünmür. Sizin onda internet üz zəifdir. Məllim, lövhə görünür. Aa, mən niyə görmürəm? Adımın üstə vurun, zəhmət olmasın. Qara vurun. Mənim adımın üzərinə vurun. Yox, bir dənə. Dural canlı. Vurdum. Qur. Demek 16-64, bunda 40 gram gömülürsün. 64. Şimdi görünür Şükralı. Aşağı. 44'de 64, 2.5, 2.5 ile 64. Ama uşağı götür de oradan. 60. 60. 60. Məlim, başlanğıc qarışıqda deyir neçə qram metan var, yoxsa nə qədər səhv? Bax, oxuyuram, deyir ki, bərabər kütləli metan və oksigen maddələri biri qurtarana qədər reaksiyaya girir.
118 gram, 160. 110 gram CO2 emele gelir. Onun 40'ı sərf oldu. 150, 150. Mən 150 tapdım. 150. 160'dır, 150 Necə tapdı? 2, 2 də vuranda 64. 64'dan 40 gəlir. 110'u da 2 tam onda bir. O da vuranda 160 eləyir. Mən nəsə 150 tapdım. Bir dənə bir hesablayayım. 110. Qarışıqda 160 gram metan var imiş. Bəs niyə mən 150 tapdım? Siz nə tər elədiniz? 110'u 44'e böləndə neçə düşür? 2 tam onda 5. 2 tam onda 5. Və 2 tam onda 5. 2 tam onda 5 64'e burada gör neçə edir. 64'e niyə burada? 16'ya vurardın. Niye 16'ya vurursan? Bəs ikisi de beraber. Gel 64 götürək. Metanı da 64 götürək. Oksijeni de 64. Bəli, hansının kütləsi çoxdursa ona vururuz müəllimlə. Çox gözəl. Kütləli deyir orada. Oksigen kütləsi çox demək metanı ona onu qədər götürmərsən də. 64. Yaxşı, molu hansı kiçik olacaq? Molu artıq qalan metan olur. Nəyə görə hesabladın? Oksigenə görə hesabladın, metana görə? Metana görə hesablayırsan da. Metana görə hesablamırsan, nə ikisinin də kütləsi eyni daxil. Bir artık kalacak da. 40 gram metan sərf olunur ama başlangıçta 160 var imiş. 120'si kalır. Senden kalanı soruşmur. Sadece deyir, karşıda ne kadar metan var imiş. Başlangıç karşında. Bəli, 160 gram. Kütləlidirsə. 110 gram əmələ gəlirsə, demək yoksa 160 gram sərf olunur. Bəli, 160 gram. Yazdım. Şimdi böyle bir sual deyirəm. X alkanıdır. X alkanı. Hibrid orbitalların sayı hibrid. A'dır. Geyri hibridler. A minus 8'dir. Oldu mu? Qeyri hibridlər A minus 8'dir. Bu bilgiler bildiğimiz halda X alkanı için doğru ifadeler qaz alındadır. ...16 sigma rabite var. S6H14'tür. Hibrid orbitalı var. S5 20 hibrid bu düzdür. Hidrojen 12'dir. Hibrid, o hidrojen de 12'dir. Bu da düzdür. Maye haldadır. Mayedir. Düzdür. Mayedir. S5H12. 16 sigma M4 12 16 da sigma var. Birincini başa düşmədim. Nə idi? X alkanı. Bu. Hibrid orbitalların sayı A'dır müəllimə. Hibrid.
Deməli 20 hibrit orbitalı var, 20 Geri 8, hibritlerde 12 G hibrit açıq var. 8'dir.12 G hibrit var. 12 qeyri hibrit var. Maye haldadır. Daha qalan pentandır da, pentan. Bəli. Cevabı da var bunun yanında. Sualın yanında cevabı da var. Bəli, da seçirsiniz. Onlar şərtlərdir. 1, 2, 3, 4, 5, 6 neçə? Onu da seçirik. 16 sigma rabitəsi var. 20 hibrid orbitalı var. Hidrogeni de 12 maydır. Bir dənə orada qaz halındadır. Sözü doğru deyil. Bir də karbon alt taş 14 doğru deyil. Bəli. O da doğrudur. S6 taş. Gəlin biz indi o enlərlə bayaq dediyim bir hissəni də deyim sizə. Bax, tutaq ki, bizə verib alkan molekulu. X alkanı. Və bizə deyir ki, hidrogen atomlarının sayı 2N üstə gəl 4. Bizdən də soruşur ki, SS sigma rabitələrinin sayı neçədir? SS nə karbon atomları bəli, arasında? Bəli, bəli. Soruşur, sigma rabitələrinin sayı? Bəli. N-dir. N olardı. Necə tapdıq? Deməli, birinci hidrogen atomlarının sayı 2N üstə gəl 2 olmalıdır, amma 2N üstə gəl 4'dür. Hidrogen atomlarının sayı 2 dəfə artanda karbon atomlarının sayı 1 dəfə artır. Məlumə, bildim, bildim düz. Bak, gəlin onu belə eləməyək. Gəlin onu, icazə verin, bunu mən edim yekunlaşdıraq. Baxın, hidrogen atomlarının sayı 2N üstə gəl 2'dir, düzdür. Bu bizim ənənəvi düsturumuzdur. Mən bunu şərt olaraq 2x üstə gəl 2 kimi yazıram. Və şərtdə ki, bu hidrogen atomunun sayını 2n plus 4 verməyib, bunları bərabərləşdirirəm. Bərabər 2n üstə gəl 4. Düzdür mü? Mən də elə elədim. 2 keçir bu yana, 2n plus 2, x-in qiyməti olur n plus 1. İndi biz bildik ki, SS sigma rabitələrinin sayı N çıx 1'dir. Düzdür mü? Onda bir də partdığına görə N eləyir. Bəli. Biz də şərt olaraq X çıx 1 kimi yazıram. Yəni, N üstə gəl 1, çıx 1. Belə rahat deyil mi? Belə yaxşıdır. Kim necə başa düşür? Kimin baxışı necədir elə? Əsas odur tapaq, hörmətli əmkarlar. Əsas odur düzgün yanaşıq. Əsas odur tapaq. Bir dənə mən zapsı dayandırım.